Elhamdülillahi vəhda və səlatu və salamun alə mələ nəbiyyə ba'da ammə ba'd. Assalamu aleykum və rahmetullah və bərəkətuh. Ə çox vaxt soruşurlar. Qadınla aylığı vaxtı, heyzi vaxtı əlaqədə olmaq olar yoxsa yox? Əslında biz baxırıq şəriətə. Şəriət nə deyir bu məsələdə? Şəriət hətta Qurani-Kərim bu məsələdən danışıb, toxunub bu məsələyə. Allah subhan təala buyurur ki: "Yəsəlunəka anil məhiyyə" yəni səndən o qadınlar o vaxt olanda soruşurlar. Qul <laughs> huwa adan. Yəni bildirin ki, o bir əziyyətdir. O bir başqa haldır. Fatazul nisa fil mahid. Yəni o vaxta əlaqədə olmayın. Hə, əlaqədə olmayın. Və sonra buyurur ki, Allah Subhanahu Taala wala taqrabuhunna hatta yatahurn. Siz onlara yaxın dayamayın əlaqə olmasan hətta onlar təmizlənəcən. Yəni mənası hətta qusul alanacəm. Ona görə o vaxtı qadınla əlaqə olmaq olmaz. E, deməli 2 dənə şərt var. Birinci gərək təmizlənə, qutara vaxtı. İkinci qutarmaq kifayət deyil. Gərək qusul ala. Yəni qusul yəni çinmək. Ondan sonra ya yoxsa Əksalda haramdır. Şəriətimiz haram edib. Hətta Quran-ı Kərimdədir. Bəqərə surəsi 222-ci aya. Ə o vaxt olan, hətta şəriət o vaxt əgər əlaqədə olan hər iki tərəfə sədaqə, kəffarə kimi sədaqə, tövbədən sonra tövbə eləyirlər, çünki böyük günah eliblər. Sonra hətta sədaqə vermədilər kəffarə kimi. Sədaqə də təxminən 4 ə 1 dinar, necə hədisdə gəlir dinar ya yarım dinar. Dinar ya yarım dinar. İndiki pulla hesablasaq təxminən bir dinar təxminən 4 qram nə qədədsə, 4 qram təxminən yarıma yaxın. Yəni əgər biz qızılın qramını indiki qiymətlərlə 70-80 manatdan hesablasaq, görün hər iki tərəf sədaqə verəcək. Təxminən sədaqə də 300-350 300 manata 350 manata yaxın. Ə, sadəcə bəzi alimlər bu sədaqə barədə ixtilaf ediblər. Məsələn, İmam Əhməd buyurur ki, rahiməhullah, sədaqə vacibdir, kəfarə, yəni vacibdir. İmam Şafi qədim məzhəbində deyib vacibdir, lakin təzə məzhəbində deyib ki, vacib deyil, sadəcə tövbə kifayətdir. Malik rahimehullah və Abu Hanifa rahimehullah da həmçinin onlar da deyirlər ki, vacib deyil. Onlar da deyirlər vacib deyil və ona görə bəzi alimlər deyirlər güclü rəy budur ki, tövbə eləmək kifayətdir. Tövbə eləmək kifayətdir. Eee ona görə bu məsələdə, bu məsələdə şəriətimiz bizə belə əmr edir. Ya sanuna kanil mahid o vaxtı aylığı olan qadınlar barədə soruşular olan əlaqə məsələsi Allah Subhanahu taala bizə qadağan eləyir və o yerə haramdır, olmaz. Allah Subhanahu taala bizə işdə faydalarından etsin. Assalamu alaykum və rahmetullah və bərəkatu.